Azərbaycandan alışverişdə birbaşa çatdırılma başladı. İstədiyiniz məhsulları axtarın. Azərbaycana çatdırılma mövcuddur. Qeyd olunan məhsulu və ya məhsulları səbətinizə əlavə edin. Çatdırılma ünvanı olaraq Azərbaycan ünvanınızı yazın və ya sizin üçün ən əlverişli qəbul nöqtəsini seçin. Gömrük bəyannaməsi SMS-i alındıqdan sonra e.customs.gov.az və ya Smart Customs tətbiqi vasitəsilə gömrük bəyannaməsini doldurun. Paketinizi PIN kodu ilə alın. Bu qədər asandır. Buyurun, alışverişə başlayın. Ehtiyaclarınızı birbaşa çatdırılma ilə tamamlayın.